Kanal 13-ə müraciət edən Suraxanı sakini Səyyarə Şirəliyeva deyir ki, həyat yoldaşı Kamil Şirəliyev Qarabağ müharibəsi dövründə indi işğal altında olan bütün rayonlarda xidmət göstərib, döyüşüb, leytinant rütbəsindən polkovnik leytinant rütbəsinə yüksəlib. 1993-cü ildə başından qəlpə yarası aldıqdan sonra getdikcə iş qabiliyyətini itirməyə başlayıb. Bərdədə işlədiyi vaxt tankdan yıxılıb, ayaqları qırılıb. Ehtiyatda olan zabit kimi təqaüdə göndərilib. İndi Şirəliyevlər ailəsi çarəsiz durumdadır. 2009-cu ilin may ayının 19-unda bu xəstəliyə tutuldu. 2009-cu mayından önce başladı. May ayının 19-unda səhər saat 7-də qolları tutuldu. Qolu tutulanda qılçası da tutuldu. Qılçalarımı ovun. Neyse, bu xəstəliyə tutuldu. Bu skoru çağırdıq, buna iğnə vurdu, götürdü, yapardıq Sabınçı rayonuna. Sabınçı rayonda səhər saat 8-dən saat gecə 5-dən qaldı orada. Sonra bunu papalinə, qospitala götürdülər, apardılar. Ora aparandan sonra düz bizi yaxşı qarşıladılar. Orada maqniləşdirilmiş kompüter var, ora saldılar bunu. Rencini üçün saldılar, neysə. 20 gün müalicə olundu. 20 gündən sonra hərbi qospitalda çay yatdı. Sonra müalicələr çox aldı, gördülər ki, bu sağalmır da. Ayağa durmaya ehtimalı yoxdur. Dedilər, yaşasa da ancaq belə yaşaydı. Allahın bir möcüzəsi, bəlkə də Allah duruzdayıb. Neysə, 2 il müalicə getdi, elə yenə qospitaldan doktor gətirdi, müalicəsi getdi. Sonra gücümüz çatmadı. 10.000 bir ödəmişik, sonra da çəkdikləri gördüm. Bu hal-hazırda özüm öz əllərimdən vermişəm ödəyiblər. Ondan sonra bunu götürdük, gəldik evə. Buradan da doktorları gətirdik, dedilər, yox, bunun yaşamaq ehtimalı yoxdur. Neysə, 2 ildə buna müalicə getdi evdə, ev şəraitində. Elə ancaq özüm altına, üstünə, nəm qom ağrəbət kömək eləyirdi çevirməyə, nə bilim nəyə, bacıları, qardaşları müalicəsinə zadına da belə kömək elədilər. Sonra gücümüz çatmadı. Maddi yardıma ehtiyacımız çoxdur. Həm mən müalicəsi olunsun, ən əsas müalicəsini istəyirəm. Hər harda olursa olsun, hər harda olsun. Prezidentimiz özü, Mehriban xanımla xahiş eləyirəm. Millət vəkillərinə xahiş eləyirəm, yalvarıram ki, mənim yoldaşım 9 ildi yataqdadır, 8 ildi yataqdadır. Bu xəstəyə kömək olsunlar. Yaxşılaşa-yaxşılaşa bu yerə gəldi çıxdı. Bunun yaxşı eşitməsi yox idi, yaxşı görməsi yox idi. Bu bilmirdi ki, buna nə deyirsən. İndi məsələn deyirsən ki, Kamil, yemək istəyirsən, yuxarı bax. İstəmirsənsə aşağı bax, onunla. Ancaq biz onunla danışırıq onunla. Başqa bir şeylə yox. Məsələn, bacısı, qardaşı gəlir. Tanıyırsansa yuxarı bax, tanımırsansa aşağı bax. Ancaq onlarla baxır. Prezidentimizdən kömək istəyirəm. Mehriban xanımdan kömək istəyirəm. Azərbaycan xalqından bəli istəyirəm. Özünüz gördüyünüz kimi xəstə, necə xəstədir? 8 il vuruşub, döyüşdə olub. Mənəvi, maddi yardım eləsinlər. Ən əsasda müalicəsi varsa, müalicəsini eləsinlər. Hər harda olursa olsun. İstər öz ölkəmizdə, istər xarici ölkədə. 8 ildir mən buna qulluq eləmişəm. Müalicəsini də eləmişim yazdan çoxdan, gücümüz çatandan. Amma indi gücüm çatmır. Əgər müalicəsi yoxdursa, maddi yardım da eləsinlər. Çox xahiş eləyirəm.